masaya güclü tərəf kimi oturmaq üçün ve bugün Rusiyanın belə deyək, tutduğu ərazilərə baxanda görürük ki, faktiki hər gün o faiz nisbəti artır. O baxımdan siz qeyd etdiniz ki, bu sanksiyalar zaman məsələsidir, gələcəkdə öz təsirini göstərəcək və bugün müasir silahlar verilir və hərbi ekspertlərin də fikirlərindən ki, düzgün istifadə olsa gələcək perspektivdə bir müddətdən sonra nəticəsi Ukraynanın o zamanı gözləməyə vaxtı yetişəcək mi, var mı? Çünki ildırım sürətli, belə deyək, son bir həftə, iki həftənin nəticələrinə baxanda irəliləmə var. Yəni ki, 20%-ə çatıb. Bu baxımdan masaya oturulan ərəfədə Rusiyanın gücü, əli son dərəcə güclü bir tərəf kimi olmayacaq? Yəni, hərbi anlamda bəli, amma mən düşünürəm ki, Luqansk vilayətində vəziyyət daha kritikdir. 95% hardasa demək olar ki, artıq Rusiyanın nəzarəti altındadır. Donetskdə az qala hələ də yarıya təqribən 60-ın 40-adır təqribən. Ukrayna nə istəyir? Mən belə görürəm, ən azından hərbçi deyiləm, hərbi ekspert deyiləm, amma izlədiyim, gördüyüm vəziyyət budur ki, Ukrayna istəyir ki, masaya qədər Rusiyanın artıq işğal etdiyi cənub bölgələrinin bir hissəsini işğaldan azad eləsin. Çünki masaya qədər bu olmasa, masada bizim 7 rayonun nağılına dönəcək, əfsanəsinə dönəcək, necə deyərlər ki, masada ateşkəs imzalanacaq, Rus deyəcək ki, yaxşı Xersondan və Zaporojye vilayətindən o vaxt çıxacam ki, sən Kırımın müstəqilliyini və Dalanar-Alanar müstəqilliyini tanıyasan. Bu da 20 il bəlkə də bu danışıqlar, necə ki, bizim başımıza yastıq qoyub, Minsk qrupu olsun, Amerika, Fransa. 30 ilə bilirsiniz ki, Rusiya buna gedər. Nəyə ateşkəsi? Yox, o boyda Ukraynanın mövqeyi ilə tələblərlə razılaşmaq. Tələblərdən getmədi də məlim. Deyirəm ki, Ukrayna istəyir ki, masaya qədər Ukrayna tərəfi masaya oturmaq istəmir. İstəyir masaya kimi o üstünlükləri əldə elə. Xersondan və Zaporojye vilayətindən əgər o həmin silahlardan istifadə edərək Xerson vilayətinin və Zaporojye vilayətinin böyük bir hissəsini işğaldan azad elə bilsənlər Ukrayna, masaya daha güclü və masanın daha məntiqli qurulmasına nail olacaqlar. Mənə elə gəlir ki, Ukraynanın istəyi budur. Ona görə Ukrayna danışıqlardan qaçır. Amma bunun bir çox hallarda bizim cəmiyyətdə də, sosial şəbəkələrdə də var ki, Amerika qoymur.